Qəsd elə canını görmə işini hər necə gəldi. Yola salma qadını ya kişini hər necə gəldi. O gün ki yaranda Adəm döndü beyni armuda. Gah quru çəkdi tamahın, gah özün gördü suda. Gah belə saldı tamah, gah boyuna, gah da buda. Elə ki gördü bu həngamələri, çaşdı xuda. Dəyişdi ruzigarın gərdişini, hər necə gəldi. Qəst elə canına görmə işini, hər necə gəldi. Başlayar bölgü əgər ki qoyasan başı yerə. Hərə öz sərvətin istər çalaraq daşı yerə. Payla ki aparmamış bir kişi daşqaşı yerə. Əgər ki istəməyirsən gətirib naşı yerə. Ata oğlun məzara gəlləşini hər necə gəldi. Qəst elə canına görmə işini hər necə gəldi. Bizə dünyada maraqdır görəsən nə var o yanda. Olacaq məskənimiz geniş yadəki dar o yanda. Keyfi kök tutma ki səni qüssələr tapar o yanda. Min ilin ölmüşünə hər gələni qatar o yanda. Oxur inkir yaramaz keçmişini hər necə gəldi. Qəst elə canına görmə işini hər necə gəldi. Hər kəs öz təqsirini başqasına atar ölüncə. Nə qədər həvəslə yıxsan zay olub batar ölüncə. Odu görsə hər kişi öz atasın satar ölüncə. Amma gəl xuda hər kəsin mərəzin tutar ölüncə. Erkəkdən ayırmaz əsla dişini hər necə gəldi. Qəst elə canına görmə işini hər necə gəldi. Çox rahat olsun həyatım deyərək dərd eləmə. Kasıb oldun özünü şahlara tənfərd eləmə. Bu həyat ağır oyundu döndərib nərd eləmə. Pul olsa tərif edib hər gədəni mərd eləmə. Tələs adət tərk elə vərdişini hər necə gəldi. Qəst elə canına görmə işini hər necə gəldi. Dəliyə hər gecə bayram deyə söz saldı gedənlər. Ya ədəb ya da əməllə beynimdə qaldı gedənlər. Mən bu sahil o yana suç daşıyan saldı gedənlər. Elə bil Novruz üçün yorulmadan aldı gedənlər. Qozunu, fındığını, kişmişini hər necə gəldi. Qəst elə canına görmə işini hər necə gəldi. Demə xəncər nənənindi yağlı kəfkir babanın. İlişər ağaclara attığı zəncir babanın. Elə ki qızartdı əndamını təndir babanın. Deməli dəydi başa toppuzu münkir babanın. Tap o vaxt axtarıb sınmış dişini hər necə gəldi. Qəst elə canına görmə işini hər necə gəldi. İnanma tərif edib insanı kim söyləsə hər nə. O qədər acdı gözü zalımın doymaz yesə hər nə. Atasan qarşısına gəl ürəyin istəsə hər nə. Ola lap ağzına can evdə dolu min kisə hər nə. Ən azından götürər dörd beşini hər necə gəldi. Qəst elə canına görmə işini hər necə gəldi. Birinin gülsə əli gəl qapısını bağlaya bilməz. O qədər qohum gələr ki, yarasın dağlaya bilməz. Ürəyində acısı qövr eləyər, ağlaya bilməz. Hərəsi min şey istəyər, hamısın yağlaya bilməz. Kababı yansa yalarlar şişini hər necə gəldi. Qəst elə canına görmə işini hər necə gəldi.
deyən hər kəlməsində min dəfə qurban döşəyə, pullunun yanında hər dəm yatacaq yan döşəyə, elə ki həsrət oldu ömründə bir an döşəyə, şişib əndamı salar yazığı yorğan döşəyə, qan alıb da çəkər Adəm şişini hər necə gəldi, qəst elə canına görmə işini hər necə gəldi. Hər kəs istər ki, sürüşsün irəli, alsın ədiyə. Girib hər cildə Rasimin yadına salsın ədiyə. Ömrünə dəf qavalla nəğmə desin, çalsın ədiyə. Elə ver ki, sən öləndə əbədi qalsın ədiyə. Etməsin üstünə evlat çişini hər necə gəldi. Qəst elə canına görmə işini hər necə gəldi. Yola salma qadını ya kişini hər necə gəldi.